İyulun 8-i səhərədək ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunub. Bəzi yerlərdə şimşək çaxıb arabir yağış yağıb. Əsasən şimal və qərb rayonlarında yağıntılar intensiv xarakterli olub və yağan yağıntılar nəticəsində bəzi dağ çaylarının qısa müddətli sel keçib. Ayrı-ayrı rayonlarda dolu düşüb. Bugün gün ərzində də əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağıntılar intensiv xarakterli olacaq. 9-unda prosesin davam edəcəyi, 10-u gündüz yağıntının kəsiləcəyi, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.